Allah orucuyu namazın kabul eylesin kardeşim. Ben sizin de orucu namazı kabul olsun. Allah'ın bereket ayı ve hemşe umut arzı seçikte oruçlukça ve Allah'ın günahlığı da. Ve istikbal edelim bu aydan ki xeyir bereket ayıdır. Ve hala Müslümanların hamısına vacibdir bu ay namaz, orucunu etmen. Oradan ki var yattan çıkartmıyorlar Allah'a. Hop, siz ne iş görüyorsunuz? İşi şoğunuz nedir peşes? Bizim işimiz gennadıdır. Bu ay eksenen kulla Zülbiyə Bamiyədir işimizdə bu ay var. Bu ayda Zülbiyə Bamiyə bizim hələ evlərdə çox istifadə olur. Yəni süfrə başında olur, düzdür? Düzdür, bəli. Zülbiyə Bamiyə kəsət dəsət də süfrə başında etməni olur. Hurma zattaşı bir əxər olan yanında var etmə. Siz özünüz öz evinizə Zülbiyə Bamiyə apararsınız da? Bəs sət dəsə qunağımız olur, bir əxər qunaq sarırıq. Sət dəsə bir əxərə qeyr bəşət aydı. Bu ayın məsəl şeyim obsalədən necə olur hələtdir var. Bu Zülbiyə Bamiyəni nədən pişirirsiniz? Zülbiyə Bamiyə, Zülbiyə fərqi, nişastadır, qatıqdır, bunlardan zat olur. Bamiyədə ki, bu şinlə kimin xəmirdən, unla zatdan olur. Müştərisi çox olur da. Bəli, bu ay kurulan Zülbiyə Bamiyədir. Səhər tuvaletlərimiz koxu olmur, əksənən elə Bamiyədir. Nə pişirirsən? Bunlar zülbiyədir. Gündə neçə kilo zülbiyə salırsınız? Təqribən bir 50 kilo, 100 kilo. Oruçsan da? Bəli, inşallah. Allah qəbul eləsin. Çətindir oruç biləyən? Bunlar da çətindir biləxərə, məcburuq. Bizim vəzifə... Allah deyib da. Bədə, bizim vəzifəmizdir biləxərə. Oruç tutaq, namaz qılaq. Bəli. İftara özün də əvizə, xanavada, ailəyə, Zülbiyə buradan apararsan, ha? Bəli, istəyir, dərsəz. Hətmən gələ apararaq. Onda çox yeməli olur, ha? Deyilə, bula mən pişirmişəm. Bəli, o cür. Deyirsən, evdə? Bəli. Bu ay Allahın qonaqlığı ayıdır. Allah nimətdən bu ayda göydən nazir, mələklərin ruhun bəqolu. İnna zənafiləri zikayət və mədəkə mələlətül kəhlə, lətü kədə xəqəm mən əlfi şəh. Tənəzzələ mələkətə və ruh, yəni həm mələk, həm ruh, həm xoda Quranın bu ayda nazir edir bu. Bəndələrinə çox böyük bir ayda və mihmani xodadır. Allah deyib bu ayda məni yad eləyən, mən sizə yad eləyim. Çox güzel söhbət buyurdu, danışdınız. Xo, bu güzel ayda nə işlərin eləyə bilir ki, təzkir nəfsə əl tapaq, yəni nəfsimizi cisminlə bilə də paylandıraq. Baxın, çi bu ayda, çi obsayda, biz Allah deyən sözləri, Allah deyən bu zatda əməl eləsək, səddəsə bir təqsir nəfsimiz olacaq və nəfsimiz təmizlənəcək və biz sırat müstəqimdə olacaq. Siz söhbət elədiniz mübarək oruçluq ayının xeyrət və bərəkətlərindən. Xo, biz müsəlmanların o orucumuz, ibadətimizin qəbul olması nəyə bağlıdır, nə iş görək? Bu ay kullan bu namaz və xərə vacibatdır. Yəni, namaz vaxtında sərmoqə namaz və xərə namazın moğəsində qılmadır, səhəridir. Bilə xərə bunun hamısı və seçisi var, bilə nədənə? Və xərə Allahın namazı vaxtında qılmaq bəli. Təhsib olmasın ki, ağzımızı yumaq, namazımızı qılaq, düz danışaq. Yəni o çirkin işləri qoyaq qırağa. Bəli, bu ay bəxərə bax, dənə-dənədən cəməmən, hər nəmlə bu ay bərabər 11 ay obsaylardır yəni. Xob, siz bir eldarsınız, yəni sizə gəlgi çox olub dükkanınızə. Nətər bu gələnlərlə, oruçlarla keçsiniz siz? Ayə, keçən aylarla fərqlidir, yox?
Və 100% vağən ilə həm müştəri xoş əxlaqdılar bizdə. Səyir 100% bunları xoş əxlaq yola salaqlar. Uşaqlar həmişə torşuram deyəm ha. Və xərə biz sübdəncə deyək, axşam başı başımı trafik olanında da uşaqlar görsən yorulurlar. Bu ayın həmə deyirəm ha, 100% yaxcı yola salan bir nəfər narazı olmasın. Bu ay, bu xərə biz deyək, xidmət edək.